Demek düz buzağın tepe noktasından diagonalına çekilen perpendiküller diagonalı bir bölünsün nispetinde bölünür. Demek bu diagonaldı. Tepe noktasından diagonalına perpendiküller çekerim. 1 bölü 3 nispetinde. 3 burada. 3x, 1x. Diagonalların kesişmeden böyük tarafa kadar mesafe. Diagonalların kesişmesinden böyük tarafa. Böyük tarafa. Buraya kadar mesafe 2'dir. Diagonalı tapın. Yani AC'ni taparak. Ve düz bir zaman diagonallar da birbirine beraber de axı. Bunu taparak. Bakın bura. Bura 2'dirsə burada 2'dir. Bu 2'dir, bu da 2'dir. Aha, bu diagonal mərkəz orta nöqtədir. Burayla bura bərabər 4. İndi görək nə edək? Bunu tapaq. Bunu tapsaq birisini də buranı da taparıq. Biz belə deyək, bunu tapsaq Pifaqordan həll edib bunu taparıq. Yəni məsələdə təyin eləməli ki, nəyə? Əvvəl nəyi tapaq ki, verilən cavabı tapaq. Bunu da tapsaq 2'yə vuracağıq. Bu mərkəz orta nöqtədir. Diagonalların ortasıdır. Buradan çəkilibsə bura, burayla burada bərabərdir. İndi biz bunu tapmaq üçün bizə bax bu lazımdır. Onun üçün də bizə x lazımdır. X-ə tapmaq üçün bizə bax bu lazımdır. Və burada hündürlüyü tapıram. Bu üç bucağın hündürlüyüdür ha. Düz bucaqlı üç bucaqdır. Hündürlüyün kvadratı bərabərdir nəyə? AK vurusun KC'yə. Düz bucaq üstündə hündürlüyün kvadratı bərabər bu vurusun bunu proyeksiyaların hasilinə. Yəni h kvadratı bərabər x vur 3x bərabər 3x'in kvadratı. İndi x'i tapaq. H kvadratı üstəkən x'in kvadratı bərabər 4'ün kvadratına. Yəni burada h tapmadım. İhtiyac yox idi. H kvadratı ilə budur. Üstəkən x kvadratı bərabər 4'ün kvadratı 16. Buradan 4x kvadratı bərabər 16 olur. X kvadratı bərabər 16'ını bölürəm 4'ə. X kvadratı bərabər 4, x bərabər 2. X tapdım 2. İndi diqqət edin. AC 3x ilə 1x'in cəmidir. 4x. 4 vur 2 bərabər 8. AO da OC'ye bərabərdir. Diagonal kes. Bu nöqtə orta nöqtədir. AO ilə OC bərabərdir. O da elədi nə? AC'nin yarısı. AC bölü 2. 8 bölü 2. AO bərabər 4'ə. İndi baxın bura. A bunu. Y. Y kvadrat üstə gəl 2'nin kvadrat. Yəni AM kvadrat üstə gəl. OM kvadrat bərabər AO kvadrat. Yəni Y kvadrat üstə gəl 2'nin kvadrat bərabər AO. AO burada neçədir? Hara getir? 4. 4'ün kvadrat. Ha, burada üzrü sayın elə. Düz bucağın diagonalını istəyirmiş ya bizdən. Elə bildim. Elə bildim bu tərəfisi diagonal AC-ni istəyir. AC-ni tapmışıq da 8'dir. Yox, əgər indi bizdən bunu istəsəydin, Y-i burada tapıb 2-yə vurub AD-ni tapardıq. Yəni AD-ni istəsəydin, dadı yandırdım. Demək ki, belə keçək növbəti çalışmaya görə bizim üçün hansı sürprizlər var. Bərabəryanlı trapesiyadır. Oturacaqlar 9 və 21-dir. Bu trapesiyanın diagonalı 17 olarsa xarici çəkilmiş çevrənin radiusunu tapın. Deməli, bərabəryanlı trapesiyadır. Oturacaqlar 9 və 21. Diagonalı 17'dir. Xaricin çəkilən çevrənin radiusu. Bunu... Çölünə çəkilən çevrənin radiusu. Bu trapesiyanın xaricin çəkilən və ya bu üç bucağın xaricin çəkilən çevrə eynidir. Biz bu üç bucağın xaricin çəkilən çevrənin radiusunu tapaq. Onun üçün də üç bucağın
sahəsini tapacağıq. Əvvəl yan tərəfləri tapaq. Deməli, bura A'da oturacaq AB. Buraya yazaq nə? X, X. Yan tərəfləri. Belə bir düsturumuz var. D kvadratı bərabər AB üstü gəl X kvadratı. Yani diyelim beraber yanlı trapeziyada böyle bir düstur var. D kvadratı beraber A vur B üstü gel X vur X. A vursun B 9 vur 21. Üstü gel X kvadratı. Beraber D kvadratı. D de 17. D de 17'nin kvadratı yazar. Demek X kvadratı beraber. 17'nin kvadratı 289'da çıx. 9 defa 21 neçeli 189. 100. X kvadratı 100. 100 de 10'un kvadratı. X beraber 10. X'i tapdıq. Yan taraf oldu 10. İndi bunun hündürlüyün. Hündürlüyün izle bak. Dikkat edin. Beraber yan trapeziya da buradan hündürlüyü yenende bu hisse ki var. Bu hisse orta xatta beraber olur. O hisse. Yalnız beraber yanında. Hündürlük ki bunu iki hisseye ayrı. Bu hisse orta. Orta xatta ne beraberdi? Oturacakların yarısı 9 deyil 21 bölü 2 15. Burada oldu 15. 21'den 15 çıxıram burada oldu 6. Pifagor ədədlərinə göre bura 10, bura 6 olanda bura 8 olur. Veyahut belə də h kvadrat 3 deyil 6'nın kvadratı bərabər 10'un kvadratı h kvadrat bərabər 10'un kvadratı 100'dür. 100'dən çıxıram 36 6'nın kvadratını saçdım. 64, 64, 8'in kvadrat. Buradan h beraber 8. Aldığımız cevabları bir yumurlayaq. İndi radius tapmaq için deyik, çevirən mərkəzi deyək ki, buradadır, düz değil mi? Ala. ACD 3 bıcağının daxilinə çəkilən çevirən radiusunu tapaq. Düstur belədir. R beraber ABC böl 4S. İndi burada ABC olmayacaq da. Bu üç bucakta olacak ne? AC vur DC böl AD. Vur AD. AC vur DC vur AD. 4. S de bize 2'de 1 vur A vur olsun haşanı verir. Düz değil mi? Sahaya düsturur. Olur 2'de 1 vur olsun A vur haşa. Bu üç bucağın A'sı olacak. Bu B. Yani AD vur hündürlük. AD'ler getdi. AC neçədir? 17. DC neçədir? 10. 4 ilə də 2 gedib. Qalıb burada 2. H neçədir? 8. 5. 5 dəfə 17. 85 bölü 8. 85 8 onu nə edəcək? Cavab olacaq 10 tam 8-də 5. A bəndi. Qurtardı bu. Baxaq indi 13-cüyə. Bərabər yanlı trapeziyadır. Yan tərəflər bərabər bildik. Diagonal perpendikulyardır buna. Bizə deyir AC diagonalını tapaq. Buradan bir hündürlüyü endirirəm. Bərabər yanlı trapeziyada diagonal ki yan tərəfə perpendikulyardır. O zaman belə bir düstur olur. H bərabər kök hatta. B kvadrat çıx. A kvadrat bölü 2. B 15'di. A da 9'du. Çıx 9'un kvadrat bölü 2. 225 çıx 81 bölü 2. 5'den 1, 4. 12'den 8 lira da 1. Bölünsün 2. 144'dan kök çıxır 10'da. 12. 12'nin de 2'ye veririm 6. Demek ki h beraber oldu 6'ya. Bunu tapdım. İndi bunu tapsaq. Pifagordan bunu taparıq. Beraber yanlı trapeziyada. Hündürlüyü indirilende bir balaca hisse alınır. Burada böyüsü. Böyüsü orta xatta beraberdir. Orta xatta A üstü gəl B böl 2'dir. 9 deyil 15 bölü 2. 24 bölü 2.
O da oldu 12. Demek ki 12 olsa 15'dan 12 çıxdım. Bura 3 olur. İşimiz yoxdur ondan sözsüz ki. İndi D kvadrat bərabər nə? Bu ikisinin kvadratları cəmi. D kvadrat bərabər 12'nin kvadratı üstəgəl 6'nın kvadratı. Pifagor ədədlərini. 144 üstəgəl 36. 180. D nəyə bərabər? Kökətdə 180. 180 də 36 vur 5'dir. 36'dan 6 çıxır, 5 qaldı kökün içərisində. Altı köşkdə 5. D variantı. Demək, bu cavab CD-yə 30 dərəcə. 30. BC 2. BC-yə burada 4 verib, burada 2 verib. AB 4 köşkdə 3. Məsələn. Hər ikisini həll eləyir. Birinci bu şəkildə kim həll eləyir, sonra AD-ni tapaq. Biz bunu tapaq. Və buradan bir dənə hündürlüyü indirirəm bura. Bura 2 kökdə 3 isə, bura da 2 kökdə 3-dür. 30-un qarşısındakı bunun yarısı. Demək, bura olub 4 kökdə 3. 2 kökdə 3-ü vurdum, bunu vurdum, 2-yə elədi bu. Sonra 60 dərəcə. Baxın, belə bir düsturumuz var da bizim. 30'un karşısındaki x olur. 60'ın karşısındaki kökdə 3 x olur. Yani bunu kökdə 3'e vururam, bu iyidir. Bunu kökdə 3'e vururam yani. 2 kökdə 3'e vururam kökdə 3'e. 2 kökdə 9 edir. Yani 2 vur 9'dan kök 3 çıxır. O da yer 6. Burayı da 6. Bu 4 ise burada 4. 4 üstə qədər 6. Elə də 10. Vəssalam, C variantı. İndi buradakı kimi, bu dəfə şəkili götürdü, həll elədi. İndi başqa cür götürüm, həll eləyək. Baxın, çünki demək, bura 30 dərəcə. Deməli, BC 2. BC 2. AD-ni verib 4 köçdürüz. Bura 4 kökdə 3 isə, bu da 4 kökdə 3. 30-un qarşısındakı bunun yarısıdır. Bu da oldu 8 kökdə 3. Vurdum 2-yə. 60 dərəcədir bura. 60-un qarşısındakı tapmaq üçün 30-un qarşısındakı kökdə 3-ə vururam. 4 kökdə 3-ü vururam kökdə 3-ə. 4 kökdə 9. 4-ü vururuz, bərabər 12. Bura oldu 12. Demek belə. 12 bu da 2. 2 üstə qalan 12, 14. Vəssalam. Yəni, hər iki formada izah elədim. İndi hansı oldu, oldu. Baxır da, indi çalışma testdə çıxında qarşımıza nə cür çıxacaq. Buranı verib 90 dərəcə. A, B, C, D. 3 bunu verib 4. Pifagora dediyinə bura 5 olacaq. Bizdən CD-ni istəyir. Deməli AC perpendikulyardır CD-yə, AB 3, BC 4, CD-ni tapıb. 5-i necə aldım? Bunun kvadratından bunun kvadratını toplayıb bunu alalım. Deməli nə olur? AC kvadratı. AC bərabər kök həddə 3-ün kvadratı üstəgəl 4-ün kvadratı. Kök həddə 25, o deyilir 5. İndi diqqət edin, x tapmaq üçün buradan bir dənə hündürü indirirəm. Bununla bu eynidir. 3, 3, 3. Bura 4 isə, bura da 4 daha. Sonra buranı necə tapaq? Düz buzalı 3 buzaqdır. H kvadratı bərabər bu vurulsun buna. Bərabər 4 vurulsun y-ə. H da 3-ün kvadratıdır. Buranın y bərabər 3-ün kvadratı 9 böl 4. 2 tam 4-də 1. İndi buradan x kvadratı nəyə bərabərdir? Bunun kvadratı üstə gəl, bunun kvadratı. Pifagorla. Bərabər 3-ün kvadratı üstə gəl, y kvadratı. Yəni bu, bunun. 4-də 9-un kvadratı.
9 də gəl 4-ün kvadratı 16, 9 bölü 81. 9 də gəl 5.16 1. 14.16 1. 14-ü vururuq 16-ya. 224. 224-ün üzərinə 1 gəlirəm. 225. Demən x kvadratı bərabər buna. 16-da 25-ə. Bu da 4-də 5-in kvadratıdır. X də bərabər olur 4-də 5-ə. Yəni 1 tam 4-də 1. Hara getdi? Üzrə sayını. 225-də 15-in kvadratı. 15 bölü 4. 3 tam 4-də 3. Mesela böyle de verebilir. 3 tam 75 de verebilir. Ya Allah C var ya. Bakalım şimdi ne ya. 16 ya. Hı? Demek F'ye paralel abi. Buraya F yazıq. Buraya Y yazıq. B'ye ve C'ye tən bölənlərdir. Bu tən böləndir. Burayla buraya beraber. Bu da tən böləndir. Burayla da buraya beraber. Bax buraya yazıq alfa alfa. Burada yazıq beta beta. B'ye 6. Bunu verib 6 santimetre. C'ye 8. 8 santim. F'ye 7. AB'ni de yetap. Baxın burada 90'dır. Niye? Çünkü baxın burada 2 alfa üstü gəl 2 beta. Yani C bucağı ile B bucağının cəmi 180. 2 alfa üstü gəl. 2 beta beraber 180 derece. Buradan alfa üstü gəl beta 90 edir. Her taraf böldüm 2'ye. Bu ikisi 90'dırsa burada 90'dır. Çünkü 3 bucağın bucağları cəmi 180 edilməli. 90, 90, 180 edildi. Demek ki, burada 90. İndi buranı tapaq. Bunun Pifagor ədədlərinə göre bu 8, bu 6 olanda bura olur 10. Pifagor ədədlərinə olduğunu öyrənməz şagirdlər. Mütləq. Böyle, kim bilməsə şəxs də yaza bilər. Videonun statusuna rəyimi qoymuşam. Nömrəni qoyuram. Bu belə. Və YouTube'da yazsanız Pifagor ədədləri çıxar qarşınıza da hər dəfə uzun uzat demək istəmirəm. İndi baxın bura. Bax buradan ki bunu uzatacağım belə. Bunu tapsam 7 ilə bunu toplayıb taparam x-i. Bax bura neçədir? Bu paralel olduğundan elə bir ki bu olur. Bunun medianı. Neye göre median olur? Baxın bura. Bu bucağla bu bucağ eyni olur. Çarpazlayaraq. İki tane paralel bu da. Bu da kesin. Alfa alfa. Böyle olur da. Bura alfa olur. Bura da alfa olur. Çarpaz. Bu bucağla da bura eyni olur. Demek bu alfa alfa oldu. Bu oldu beraber yanlış bucağ. Burayla bura beraber. Burada beta beta. Bərabər yanlış bucaq. Bundan da bu bərabərdir. Deməli bu, bu, bu bərabərdirsə deməli bu mediandır. Düz bucaqlı üst bucaq da bu median. Hipotenuzun yarısına bərabərdir. X nəyə bərabərdir? 7 üstə gəl 7 üstə gəl 5 12 Əs-salam. Yan tərəf kiçik oturacağına bərabər olan bərabər yanı trapesiyanın diaqonalı. Böyük oturacağı bərabərdir. Yan tərəf kiçik oturacağı bərabərdir. A, A, A yazdım. Diaqonal böyük oturacağı bərabərdir. Deməli, diaqonal ilə B-yə bərabərdir. Bu trapesiyanın iti bucağını tapın. Tapaq. Demək, bərabər yanı trapesiya olduğuna görə baxın bura.
Bax, bura ilə də burada bərabərdir. Bax, bu bucaqla bu bucaq eyni. Alfa, alfa. Bunu bildik. Bura beta yazıram. Bura ki alfa ilə betadır. Axı, bərabərin alt tərəfində buradakı bucaqlar eyni olur. Bu da olacaq alfa üstə gəl beta. İndi diqqət edin. Bu bucaqla bu bucaq çarpazdır axı. Çarpaz bucaq olduğuna bərabərdir. Burada o da alfa. Demek ki alfa üstü gəl beta, alfa üstü gəl 2 alfa oldu bura. İndi baxın, bundan da bu bərabərdir axı. Bərabər yanlı 3 bucaqdır. Bura 2 alfa adısa, bura da yeri 2 alfa olur. Alfa, 2 alfa, 2 alfa. 3 bucağın bucaqları cəmi 180 dərəcə. Alfa, 2 alfa, 2 alfa. Toplayaq. %80'i bölürüm 5'e. 36 dərəcə. İti bucağı tapın. İti bucağı 2 alfadır bura. 2 vur alfa. 2 vur 36. 72 dərəcə. Deyən görüm. Harada hesab bırakmamışam görürsün. Cavabımız Y variantı. Bunu kim şaralım? A. Cavab yeri düzenlemişik. Baxaq 18'e. ABC'də düz bucaqlı trapesiyadır. Lap yaxşı. Bucaq A 90 dərəcə. Ekranda yenə C-yə və D-yə tən bölənləridir. Deməli tən böləndir. Bura alfa, alfa yazırıq. Bura beta, beta. Tən böləncə bu bucaqlarla bu bucaqlar bərabər. Bir-birlərinə bərabər, tamam. BC 6. AD 12. AB-ni tapın. H yazıq. Baxın bura. Demek bura 6'dırsa bu da 6'dır. Niye? Bu hattı bunları paralel çektim. Demek BC paralel YM paralel AD'ye. Beraber yapın paralel. Üçü paralel. Baxın bura. Demek böyle. Bir deyge. Demek böyle yok. Burayla bura beraber değil. Karıştırdım. Demek orta xat. GM oldu. Orta xat olacak. Baxaq görək orta xat mi? Baxın iki tane paralel düz xat. Bu da kesen. Bu bucağla bu bucaq çarpaz oldular beraber. Alfa alfa. Bununla bu paralel. Burayla da bura birbirine beraber. Betta betta. İndi baxaq görək. Bura neçə dərəcədir? Bunu necə edək? Dərəcəyə ehtiyac yoxdur. Baxın, alfa alfa. Üç bucaq bərabər yanı oldu düz, değil mi? Deməli, bununla bu bərabər. Betta betta. Bu üç bucaq da bərabər yanı. Burayla burada bərabər. İndi bu YM orta xəttdir. Niyə orta xəttdə oldu? Baxdım ki, bu həm bunlara paraleldir, həm də burayla bura bərabərdir. Bu ikisi bərabərdirsə, demək, M orta nöqtədir. Demək bu oldu, YM oldu orta xətt. YM orta xətt. Orta xəttin düsturu necədir? A üstə gəli B bölü 2. A 6'dır, B də 12. 6 üstə gəli 12 bölü 2. 18 bölü 2 bərabər 9. İndi burayla bura bərabər olsa bu 9-sa bu da 9-dur. Bu 9-sa bu da 9-dur. Çünki bərabər. Deməli, bax, bura nə oldu? 9, 9. 18. İndi biz bunu tapmaqsa, bunun hündürlüyünü tapmalıyıq. Təzdən çəkək bunu. Belə eləyək.
Ha, bura 18 deyiz, değil mi? Bura 6, bura 12. Buradan bir tane hündürlüğü çekelim. Bu 6'dırsa, burada 6'dır. Pitaq 12'dir. 12'dan 6 çıxdım, burada oldu 6. İndi Pifaqordan H tapaq. Bundan bayını, yəni AB tapaq. H kvadrat üstəki 6'nın kvadratı bərabər 18'in kvadratı. H kvadrat üstəki 6'nın kvadratı bərabər 18'in kvadratı. Buradan H kvadrat bərabər bayını 324. Bu deyir 36. 14'dan 6 çıxdım. 8. 11'dan 3 çıxdım. 8. Bu da 2. 288 bize 2 vur 144'ü verir. H'da beraber kök attı. 2 vur 144. 144'dan kök 12 çıxır. 2 de kalır. Kökün içerisinde. Y'ye var yani. 19. Demek ki D'ye tən bölən. Tən bölən isə buradaki bucaqlar beraber. Alfa alfa yazıq. D'ye perpendikulyar AB. D'ye perpendikulyar AB. Burada 90 dərəcə. BC 6. CD 8. Bizə deyir AD'ni tapın. Tapaq. Buradan bir dənə paralel xətt çəkək oturacaqlara. Bu oldu paralel. Bura alfadırsa burada alfadır. Çarpaz oldularıq. Bir-birlərinə bərabər oldular. İndi baxın, bak, bununla bu bərabər olacaq. Bunu necə edək? Demək rahat alınsın. O zor alınmayacaq. Belə edək. Demək bura 6, bura 8. Buranı alfa götürdümsə, bura götürüm beta. Demək alfa üstə gəlir beta 90 dərəcə. Düz, değil mi? Alfa bərabər 90 dərəcə çıx beta. 90 dərəcə çıx beta. 90 dərəcə çıx beta. İndi buradan bir dənə buna paralel bunu çəkdim. Diqqət edin bura. Bura betdədirsə, bura da betdədir. Paraleldə xəttlər uyğun bucaqlardır. Bununla bu oldu eyni. İndi bəs bura nədir? Bura betdədirsə, bura da betdədir. Çarpazdılar. İki dənə paralel, bu da kəsən, çarpaz. İndi bura neçədir? Baxın, bu bucaqla, bu bucağın cəmi bərabər 180 dərəcədir. Və bu 6 cm-dirsə, bu da 6 cm-dir. Ha. Bura bir dənə M yazı. Nəyə görə 6-6-6-dır? Çünki bununla bu paraleldir, axı bunlar paraleloqram oldu. Bu ikisi bir-birinə bərabərdir. Demək, D-nin yerinə yazıram. 90 çıxıb betdən, 90 çıxıb betdə toplanır olur. 180 dərəcə çıx 2 betdə. Bu ikisinin cəmi eləyir bax bu D. Yəni D bucağı. 180'dan çıxacağım onu. Bucaq C bərabər 180 dərəcə çıx bu. Getdi 180 qaldı. Mənfilik 90 2 betdə. Deməli bura oldu 2 betdə. 2 betdən 1 betdəsi bura düşsə deməli bu 1 betdə burada, burada betdə. Baxın bura betdə betdə. Bərabər yəni üst bucaq oldu bu. Demək bura ilə bura bərabər 8 8. AD nəyə bərabərdir? 6 üstə gəl 8. 14. Qəşəng çalışmadı. Belə. İstəsəz ekranı skrin edə bilərsiniz. 20-yə baxaq. Demək ABCD paraleloqramında A-yə və D-yə tən bölənlər. Bunlar tən bölən. Tən bölən isə yadınızda qalsın. Paraleloqramında tən bölən isə bunlar. A'ya təmbirin olanda alfa alfa. Burayla buraya beraber olacaq. Çarpazdı. Bu oldu beraber yanlış çıxacaq. Burada yine betta betta. Təmbirin olanda axı. Bura bettadırsa burada betta oldu. Betta betta. Beraber yanlış çıxacaq. Burayla bura. Bununla bu eyni olduğundan. A, A yazıq. Bura adsa burada A'dı. Bura adsa burada A'dı.
Aa, 2A demək bu oldu 2A. Və təmbəlin olanda bunlar buradakı bucaq 90 dərəcə olur. Paralelogramda yadınızda qalsın. Bəlkə çalışmalarda ona çıxıb izah eləmişik. Məsələn, neçəncə çalışmada onu izah etdiyi baxaq. Təkrar. Məsələn, burada izah etdik ki, bura 90 dərəcədir. Dobrlərdə də çıxıb çıxmayıb. Diqqətimdə qalmadı, yadımda qalmadı. Nə deməli? AD 7, 2. 7, 2. AY 2 kökdür. AY 2 kökdür. Bizdən PABC deyindir. Perimetr tapmaq üçün bizə tərəflər lazımdır. Düz bucaqlı üç bucaqdır. Pifaqor teoreminə görə B kvadrat bərabər olur. Bunun kvadratı üstəqə, bunun kvadratı. Yəni AY kvadratı üstəqə, YD kvadratı. Yəni 2 kökdə 3-ün kvadratı üstə gəl 2-nin kvadratı. 2-nin kvadratı 4, kökdə 3-ün kvadratı 3, üstə gəl 2-nin kvadratı 4. 16. 16 4-ün kvadratıdır. Çaşdım. Demək B bərabər 4. Deməli 2A bərabər 4-ə. A bərabər 2. 4-ü böldüm 2. P nəyə bərabər? 2 vur A üstə gəl B. Bu 2-dir, bu da 4-dir. 2 üstə gəl, 4, 6. 12. Bu da belə bitdi. C variant. Hələlik bu qədər əziz şagirdlər, əziz balalar. İnşallah qismət olsa yenə dərsə davam edərik. Sağ olun, Allah amanında.